Salam, hədəfə baxırsınız. Hər bir dövlətin, cəmiyyətin potensialı, gücü onun vətəndaşının imkanları ilə, potensialı ilə müəyyən edilir. Əgər dövlət-vətəndaş oxu üzrə münasibətlərdə qarşılıqlı anlaşma və qarşılıqlı dəstək varsa, belə olduğu halda həm vətəndaş dövlətin gücünün artmasına öz töhfələrini, öz payını verir. Və Azərbaycanın timsalında biz bu istiqamətdə güclü və həmişə aktiv paradiqmanın şahidi oluruq. Bu yeni prezident İlham Əliyevin daha 4 profilli sərancamı işıqızı gördü və bir sıra kateqoriya insanlar artıq yeni ildən yeni demək müəminatlar, maaşlarının artımını görəcəklər. Bu vaxt da daha ətraflı danışmaqdan ötürü studiyamıza Azərbaycan Respublikası Əmək və Əhəliyyət Sosial Müdafiəsi Naziri Səhil Babayevi dəvət etmişik. Səhil mə'əm xoş gəlmişsiniz. Təşəkkür edirəm ki, proqramımızda iştirak edirsiniz və mən istərdim ki, bax bu günün sərəncamları ilə bağlısiz bizim tamaşaçılarımıza daha müvəssəl məlumat verəsiniz. Demək, hansı insanlara, hansı kateqoriya insanlara bu aiddir və hansı dəyişikliklər qarşılan görzənilir? Tolqi mə'əm siz çox düzgün qeyd etdiniz. Azərbaycan hökumətinin həyata keçirdiyi siyasətin timsalında biz sosial yönümlü dövlət, sosial önümlü siyasətin bariz nümunələrini görürük. Cənab prezident deyir ki, "Əksər çıxışlarında qeyd eləyir, vurğulayır ki, Azərbaycan da həyata keçirilən dövlət siyasətinin əsasında Azərbaycan vətəndaşının rifahı durur, Azərbaycan vətəndaşının həyatının daha yaxşılaşdırılması üçün ardıcıl addımlar atılır. Və ötən illərə nəzər salsaq, təkcə 2019-cu ildə ölkədə həyata keçirilən sosial islahatlar çərçivəsində 4 milyon 200 min vətəndaşımıza əhatə olundu və onlara 3 milyard manatdan çox vəsait dövlət büdcəsindən ayrıldı. Yə. Və bu trend ardıcıl olaraq bu günümüzə qədər davam edirdi. Yəni bu gün biz rəqəmlərə nəzər salsaq görəcəyik ki, demək olar ki, bütün istiqamətlərdə çox ciddi artımlar var. Və bu gün imzalanan sərəncamlar da sosial islahatların növbəti bir paketidir. Çox geniş əhatə dairəsində maliyyə dillərinin hər birini E, mən şərh etməyə çalışacağam və hər bir əhatə dairəsinə dair məlumatlar verməyə çalışacağam. Ümumiyyətlə qeyd etdim ki, bu 4 sərən cam təqribən 1 milyona qədər insana əhatə edir. İşləyən vətəndaşımıza əhatə edir və bu məqsədlər üçün dövlət büdcəsindən ancaq 22-ci il üçün 740 milyon manat vəsait ayrılıb. Yəni cəmi 1 illik xərci 740 milyon manat olacaqdır. E, i̇lk öncə əlbəttə toxunmalı olduğumuz məsələ minimum əmək haqqının artımıdır. Cənab prezident 2022-ci ilin yanvarın 1-dən etibarən minimum əmək haqqının 300 manat olmasına dair qərar verdi və bu Azərbaycan da illər boyu aparılan əmək haqqı sisteminin inkişaf ettirilməsi baxımından çox önəmli nəticədir. Çünki cəmi 2 il öncə Azərbaycanda minimum əmək haqqı 130 manat idi. 2 illik bir dövrdə 130 manatdan 300 manata, yəni 2.3 dəfə artırılması Bu artıq çox böyük nailiyyətdir, çox ciddi nailiyyətdir və minimum əmək haqqı parametri üzrə biz baxsaq, Azərbaycanla qonşu ölkələrə, eyni zamanda e, MDB məkanının ölkələrinə alıcılıq qabiliyyəti üzrə Azərbaycan yenə də öncül cərgələrdən birindədir. Və minimum əmək haqqının artımı eyni zamanda beynəlxalq indikatorlar, Avropa sosial xəritsisi ilə müəyyən edilmiş bir sıra meyarlar üzrə də gəlirlərin ədalətli bölünməsi baxımından da çox önəmlidir. Minimum əmək haqqının artımı artıq xalis minimum əmək haqqının xalis orta əmək haqqına nisbətində təsir edəcəkdir. 18-ci ildə bu cəmi 26% idisə, artıq 38%a çatıbdır və növbəti ildən artıq daha da irəliləyəcək 40% ətrafında olacaqdır. Və bunun da ən önəmli nöqtəsi ondan ibarətdir ki, bu faiz nə qədər yüksəkdirsə, əmək haqqının təha ədalətli bölgüsünü göstərir. Digər tərəfdən ölkəmizdə yaşayış minimum növbəti üçün 210 manat göstərilibdi. Minimum əmək haqqı 300 manat olduğu təqdirdə artıq biz e, qeyd edə biləcəyik ki, Azərbaycanda minimum əmək haqqı yaşayış minimumundan 43%. Deməyolar ki, yarısı qədər artıqdır. Bu da əlbəttə ki, xüsusilə az təminatlı, az gəlirli ailələrin sosial müdafiəsi baxımından çox əhəmilidir. Minimum əmək haqqının artımı Eyni zamanda ə, həm dövlət sektoruna, həm də özəl sektora ciddi təsir edəcəkdir və bizim gözləntimiz ondan ibarətdir ki, minimum əmək haqqı vahid tarif cədvəli üzrə işləyənlərin hər birinin əmək haqqına təsir edəcəkdir. 400 min insan təqribən dövlət sektorunda məhz bu islahatdan yararlanacaqdır. 1400 min insanın da özəl sektorda yararlanacağını gözləyirik və orta hesabla biz düşünürük ki, ə, minimum əmək haqqının 50 manat artırılması Bu kateqoriyadan olan insanların əmək haqqının aylıq əsasda 80 manata də artırılmasına, orta hesabla 80 manata artırılmasına səbəb olacaqdır. Bu da əlbəttə bir daha Azərbaycanda əmək haqqı sisteminin, əmək haqqı fondunun artımında dəstək verəcəkdir. Mən bir rəqəmi də vurğulamaq istəyirəm ki, son 3 il ərzində 3 il yarımdan biraz artıq dövr ərzində Azərbaycan da əmək haqqı fondu 92% artmışdır. Növbəti ilin artımları da bunun üzərinə gələcəkdir. Minimum əmək haqqı qeyd etdiyim kimi 2.3 dəfə artmış olur. Bugünədək median əmək haqqı o da orta və ədalətli gəlir bölgüsünü göstərir, 75% artmışdır. Növbəti ildən bu daha da artacaqdır. Yəni minimum əmək haqqının artması onunla bağlı olan vahid tarif cədvəli üzrə işləyən dövlət qulluqçularına ciddi dəstək verməklə yanaşı Sosial ədalətin gərəklərin ədalətli bölgüsünü təmin edir. Ölkə başçımız da növbəti sərəncamını vəsiyyə məsələyə həsr edərək sosial təminatın, sosial islahatların növbəti dalğasını başlattı. Sual mənim ümumiyyətlə biz e, beləliklə dövrümüzün xüsusiyyətlərini nəzərə alsaq, biz müharibədən çıxmış ölkəyik. Yəni dünya təcrübəsinə də nəzər salsaq görərik ki, bu nadir haldır ki, biz ağır bir müharibə kampaniyasından çıxaraq Yenidə demək ki, dövlətin rəhbərinin təşəbbüsü ilə bu sahəyə belə bir diqqət yönəldirilib və böyük demək ə, imkanlar bura yönəlir. Və bu yaxınlarda yeni büdcəmiz də qəbul olundu, qarşına gələn 2022-ci il üçün və orada da sosial xərclərin demək həcmi kifayət qədər artmışdı. Və bu o deməkdir ki, demək qarşıdan yeni layihələr də gözləmək olar. Nə deyim? Birmən Avlar Ax sosial islahatlar paketi genişdir və bununla bağlı cənab prezident oktyabr ayında müvafiq sərəncamı imzalamışdır. Hökumətə tapşırıq verilmişdir ki, sosial islahatlarla bağlı müvafiq layihələr hazırlansın və onun təminatı maliyyə təminatı 2023-cü ilin büdcəsindən nəzərə alınsın. Bu çərçivədə də çox geniş islahatlar paketi növbəti ilin büdcəsində nəzərdə alınıbdı və əmək islahatından əlavə olaraq digər istiqamətlər üzrə müavinat, təqaüd, pensiyalar üzrə təkliflər hazırlanıbdı. Mən düşünürəm ki, onlar da qısa müddət ərzində baxılacaqdı, təsdiq olunacaqdı və elan ediləcəkdi. Tolqi müəllim, burada mən xüsusilə vurğulamaq istəyirəm ki, siz qeyd etdiniz, həqiqətən də həm Azərbaycan həm post-pandemiya dövründən keçir, həm də post-müharibə dövründən keçir və son 3 ilin biz dinamikasına nəzər salsaq, 19-cu ildə 4 milyon insana əhatə edən qeyd etdiyimiz 3 milyardlıq paket icra olundu. 2 paket idi də. 2 paket idi bəli, 2 islahat paketi idi. E, 20-ci ildə pandemiya ilə bağlı cənab prezidentin tapşırığı ilə böyük tədbirlər planı hazırlandı və demək olar ki, ölkə əhalisinin yarısını əhatə edən 12 istiqamət üzrə sosial dəstək tədbirləri Təşdəkdir. görüldü. 20-ci ilin sonunda bizim ali başkomandanımızın rəhbərliyi ilə Qəhrəman Azərbaycan ordusunun böyük zəfərindən sonra cənab prezident e, məs fərmanını onların e, deməli şəhid ailələrimizin üzlərinə, e, müharibədə xəsarət alan, əlilliyə alan, e, bizim əlilliyə olan şəxslərimizə və digərlərinə dair fərmanlarla verdi və onların ödənişləri çox ciddi şəkildə artırıldı. Cari ildə də qeyd etdiyimiz kimi bu sosial islahatlar paketi ümumilikdə çox geniş bir həyatə dairəsindən malik olacaqdır. Biz artıq e, minimum əmək haqqı və vahid tarif cədvəlində toxunduq. Bunun bir digər segmenti də xüsusi bizim qurumlarımız var, 18 qurumdur. 18 e, 19 qurumumuzdur. O qurumların əmək haqqı sistemi vahid tarif cədvəlindən kənar tənzimlənir. Onlara da bu artımlar şamil, şamil edilir. Olur. Bəli, onlara da şamil edilir və e, təqribən 4000 vətəndaşımız da orada çalışır və bu istiqamətdə də yenə də 9 milyon manat məbləğində vəsait dövlət büdcəsindən ayrılacaqdır. Əlbəttə bu islahatların içində hər halda ən önəmlilərindən biri də məhz müəllimlərin əmək haqqının artırılmasıdır və bu istiqamətdə cənab prezidentin qəbul etdiyi qərar 165 min müəllimimizə hətdəcəkdi. Həm ümumi təhsil müəssisələrində, həm peşə təhsil müəssisələrində çalışan, bilik və bacarıqları diaqnostik olunmuş 165 min müəllimimizin əmək haqqları orta hesabla 20% artacaqdı xüsusi iki kateqoriyamız var. Onların əməyləkləri indədək aşağı idi. Bu fiziki tərbiyə müəllimləri idi. Onlarda 30% artım olacaqdı və e, gənclərin çağırışa qədər hazırlıq müəllimləri, hə. onların deməkləri 40% artacaqdı. Ümilikdə bu istiqamətə 273 milyon manat vəsait ayrılıbdı və bu vəsait çərçivəsində müəllimlərimizin əm orta əmək haqqısının 110 manat məbləğində artması gözlənilir aylıq əsasda. Bu da böyük əhatə dairəsidir. Yəni minimum öməy haqqı 800 min insanımızı əhatə edir. 165 min insanımız müəllimlərin əmək haqqı islahatı çərçivəsində həyat olunur. 4000 nəfər də qeyd etdiyim xüsusi fərmanla həyat olunur. Təqribən 1 milyon insanımız əhatə olunur və 1 milyon insan üçün dövlət büdcəsindən gələcəy ildə ancaq dövlət büdcəsinin xərci olaraq 740 milyon manat ayrılır özəl sektorda təsir etdiyinə görə özəl sektorda da ə, təqribən bizim ehtimalımız odur ki 400 minə qədər ə, çalışan şəxsin əmək haqqlarında minimum əmək haqqı artımı ilə bağlayartım olacaqdı və ehtimalımız odur ki təqribən 1 300 milyon manatlıq da əlavə resurs özəl sektordan gələcəkdi. Ümumiyyətlə bunun əmək haqqı fonduna təsirini biz 1 milyard manat məbləğində qiymətləndirdik ki bu da bir daha əmək haqqı fondunun artımı ilə nəticələnəcəkdi. Dolq mənim ümiyyətlə sosial islahatlar, həyata keçirilən bu işlərin məsbatına nəzər salsaq, mən xüsusi olaraq vurğulayım ki, son 3 ildə sosial ödənişlərimiz 60% artıbdı. Yəni 2 milyard 400 milyon manat ancaq pensiya müavinat və təqaüdlərə hökumət tərəfindən yönəldildi. Bu az məbləğ deyil. Çox ciddi məbləğdir. Pensiyalarımız orta hesabla 60% artıbdı. Müavinatlarımız orta hesabla 2 dəfə artıbdı. Təqaüdlər orta hesabla 4 dəfə artıbdı və sosial ödənişləri alan əhali konsigenti çox əhəmiyyətlidir. 2 milyon, 2 milyon 600 min insanımızı əhatə edir bu. Ünvanlı sosial yardım orta hesabla 70 faizin üzərində artıbdı. Yəni dövlətin siyasəti mümkün olan bütün əlavə resurslarının məhz sosial müdafiəyə yönəldilməsinə istiqamətlənmişdi və mən düşünürəm ki, bu sahədə də əldə olunan nailiyyətlər çox vacibdir, çox zəruridir və bu siyasətin davamlılığı çox zəruridir. Çünki sosial əmək haqqları, sosial ödənişlər və onlarla bağlı olan meyarlar daim inkişaf etməlidir ki, Azərbaycan vətəndaşının rifahını daha geniş şəkildə biz qoruya bilək. Əlbəttə, əyr insanların sosial dəstəkləri güclənirsə, möhkəmlənirsə, onlar özlərini də daha əmin hiss edirlər və bayaq dediyimiz kimi dövlət insan cəmiyyət münasibətlərində həm də çox bəhk bağlantılar yaranır və faktiki olaraq bu həm də dərinə keçək dövlətin, xalqın təhlükəsizlik məsələsinə bilavasitə sirayət edən bir prosesdir. Fərman sir deyil ki, digər sosial cəhətdən belə həssas təbəqələr də var da. Siz bayaqları buyurdunuz ki, əlbəttə bu il qarşıdan gələn ildə də yeni layihələr reallaşacaq. Bəs indi onlarla bağlı hansı belədiyək orientirlər, hansı hədəflər Artıq Mə, diqqətdədir. Geniş spektr olacaqdı. Yəni cənab prezidentin oktyabrda ıı, qəbul etdiyi, imzaladığı sərəncam demək olar ki, bütün sosial ödənişlər spektrini əhatə eləyirdi. Və hazırda qanunvericilik qaydasında parlamentdə baxılan layihələrimiz var və eyni zamanda normativ hüquqi akt kimi icra hakimiyyət orqanı tərəfindən təsdiq olunması aktlarımız var. Onlar yekun mərhələdədir. Burada Məabinatlarımız, təqaüdlərimiz, pensiyalarımızla yanaşı, eyni zamanda e, genişləndirilən digər layihələrimiz də var. Məsələn, e, şəhid ailələri, müharibəlilərimiz üçün olan mənzil təminatı proqramı bu gün artıq e, cari ildə 2700 mənzil bu kateqoriyadan olan insanlarımıza təqdim edilibdi. İlin sonunadək biz 3000 mənzilin onlara təqdim edilməsini hədəfləyirik. Ümumilikdə qeyd eləyim ki, bu günədək 12000 mənzil, yəni illər boyu 12000 mənzil ümumilikdə ümumilikdə, bəli. Avtomobil təminatı proqramı bu il artıq 164 Vətən müharibəsi demək, əlillimizə biz avtomobilləri təqdim etdik. Bu günədək ümumilikdə 7400 avtomobil təqdim edilibdi. Digər tərəfdən özünü məşğulluq proqramlarının spektri ciddi şəkildə genişləndirildi və təkcə ə, post müharibə dövründə 10000-dən 10 çox bizim Vətən müharibəsində şəhid olan əskərlərimizin, qəhrəmanlarımızın ailə üzvlərinə, əlilliyə olan, xəsarət alan qəhrəmanlarımıza bu proqramlar çərçivəsində biz dəstək verdik. Onda hə öz qazilər qrupu da var idi, nəsə onlara da şamil olunur. Həm əlilliyə olan şəxslərimizə, həm xəsarət alan şəxslərimizə, həm şəhid ailə üzvlərimizə şamil olunur. Vətən müharibəsi iştirakçılarımızın da bir sırası bu kontingent çərçivəsində həyatda olunubdur. Yəni 10000 şəxsin içində onlardan elə 6000-ə qədəri sırf özünü məşğulluq proqramına cəlb edilibdi. Digərləri işə düzəltmə proqramına cəlb edilibdi. Cənab prezidentin avqust ayında elan etdiyi məşğulluq maratonuna çox böyük diqqət oldu və o çərçivədə bizim özəl şirkətlərin aktiv iştirakı ilə 3000-dən çox vakansiya yaradıldı və bu vakansiyalara 1200-1300 artıq bizim Vətən müharibəci iştirakçımız işə gəlb edirdi. Cəlb edir. Yəni bu proqramlar da bir tərəfdən davam etdirilir. Eyni zamanda bizim e, reabilitasiya proqramlarımız genişləndirildi. Bu günədək cari il ərzində 50 minə yaxın protez ortopedik vasitə əlilliyə olan şəxslərimizə təqdim edildi. Çox önəmli bir spektr olan elektron protezlərlə təmin etmə proqramı genişləndi. Artıq 180 e, deməli Vətən müharibəsində öz əzalarını itirmiş əsgərlərimizə ən müasir 4-cü nəsil, onların funksionallığını ən yüksək səviyyədə təmin edən elektron protezlər təmin olunur. Yəni bu proqramların hər biri davam edir və ardıcıl olaraq davam edəcəkdir. Yeah. Məsələn, ölkədə digər bir istiqamət olaraq ehtiyac meyarının artırılması ilə bağlı gələcək gələn il ünvanlı sosial yardım proqramında genişləndirilməsi planlaşdırılır. İctimai işlər proqramımız çərçivəsində artıq cari ildə 55 minlərdən çox ehtiyacı olan asternatlı şəxslərimizə biz işlə təmin etmişik. Amma bunların hamısının bir fəlsəfəsi var. Bizim əsas fəlsəfəmiz onlardan ibarətdir ki, ən çox aksent ən çox çalışdığımız istiqamətdə odur ki, bizim həmin vətəndaşlarımız passiv alətlərə möhtac olmasınlar. Onları biz aktiv alətlərə gətirərək, əmək bazarına qazandıraraq, özünü məşğulluq proqramı ilə, işə düzəltmə ilə, peşə hazırlığı ilə Onlar öz gərillərini özləri qazana biləcək səviyyəyə gətirərək. Çünki aktiv proqramlar onların rifahının daha da ə, yaxşılaşmasına səbəb olacaqdır, daha da genişlənməsinə səbəb olacaq. Həm də üzüstəm insanların əhval-ruhiyyəsi də yaxşı olur bu baxımdan var, həm də belə deyək də döyüşçü kimi hardasa hərəkətə meylli olurlar və bu baxımdan da bu özü də bir stimullaşdırıcı yanaşmadır. Bir mənaa olaraq və ümumiyyətlə beynəlxalq praktikada qəbul edilən ən böyük amil ondan ibarətdir ki, bütün dövlətlər passiv alətdən daha çox xərcləyərək aktiv alətdən istifadə etməlidirlər. Ona görə də onlar özünü məşğulluq proqramının bu dərəcədə ölkə başçımız tərəfindən genişləndirilməsin ana məqsədi də oydu. Özünü məşğulluq proqramı 18-ci ildə 1000-dən 17-ci ildə 1000, 1000 ailəni əhat etmiş. 18-də artıq 5000 ailəni əhat elədi. 19-cu ildə 10000-ədək 9600 ailəni əhat elədi. 20-ci ildə 12000, cari ildə 16000 ailəni əhat etməsi planlaşdırılır və bu faktiki olaraq 16 min kiçik və mikro sahibkarlık subyektinin yaradılması deməkdir. deməkdir. Əlbəttə ki, onların hamısının uğurlu olacağını biz gözləmirik və dünya təcrübəsində də 100% uğur əmsalı yoxdur kiçik orta sahibkarlıqda. Lakin onların bəlli qisminin davamlılığını qoroması son nəticədə Azərbaycan da kiçik, mikro və orta sahibkarlığın gəlişməsinə çox böyük töhfə verəcəkdir. Və bu istiqamətə də silsilə ardıcıl tədbirlər görülür, davam ettiriləcəkdir. Və bir də insanların özlərindən də çox şey asıldır. Zəhmət olmasa, mənə gəlir ki, yəni onlar gərək inamla bu proseslərə qatılsınlar. Çünki bəzilərində görsən ki, bədbinlik hökm sürür və onlar təbii ki, bir işin belə deyək də uzundan yapışdığı halda görsən ki, bir növ öz enerjilərini, sonra öz bacarıqlarını tam sərf edə bilmirlər. Yəni onlarda həm də o fəallıq impulsunu yaradan yanaşma var. Və o baxımdan gələr özləri də özlərini tənzimləsinlər, islah etsinlər və irəli getsinlər. Toyğun mənim bu Əlbəttə ki, həm təbliğat baxımından, həm də siyasət baxımından çox əhəmiyyətlidir. Həm də maarifləndirmə baxımından. baxımından. Bu gün Azərbaycan əhalisinin təqribən 30% i aylıq əsasda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətlərindən istifadə edir. Yəni aylıq əsasda 3 milyon insana xidmət göstərilir. Və bu xidmətlər Həm Nazirliyin yerli qurumları, Bakı şəhərində əsasən artıq dost mərkəzləri vasitəsilə, Əli. regionlarımızda yerli qurumlar vasitəsilə cəhayətə keçirilir. Və bu xidmətlərdə də ana məqsəd hər birində həmin vətəndaşlarımızı maksimum cəmiyyətə inteqrasiya etmək, sosial adaptasiya etmək və mümkün olduğu həddə hər birini əmək bazarına inteqrasiya etməkdir. Əli. Və bu ana siyasət olaraq da davam edəcəkdir. Təsadüfi deyil ki, məşğulluq proqramları Son illər ərzində 15-16 dəfə artıbdı. 3 illər ərzində 15-16 dəfə artıbdı. İctimai iş yerləri son illər ərzində eee 3-4 dəfə artıbdı. Və bunların hər birinin də məqsədi amalı ilə ibarətdir ki, mümkün qədər daha çox əhalimizi əhatə edək. Burada mən düşünürəm ki, peşə təhsilində çox önəmli biz vurğulamalıyıq və bu sahədə də çox ciddi proqramlar hazırlanıbdı. Beynəlxalq akreditasiyalı İsot sertifikatlı peşə təhsil tə və peşə təhsili proqramları hazırlanıbdır. Onlar da növbəti ildən təqribən 10 minə qədər vətəndaşımıza əhatə edə bilərik və bundan nəticəsində də əlbəttə ki, əmək bazarına daha ixtisaslı qüvvələri biz gətirə bilərik. Amma ümumi dinamikaya nəzər salsaq, son 3 il yarımda Azərbaycanda əmək müqavilələri ilə işləyənlərin sayı 30% təqribən 400 min insan artıbdır. Hı. Və bunun 300 mini məhz özəl sektorun payına düşür və əlbəttə ki Azərbaycan da iqtisadi canlanmanın özəl sektorun məşğulluqda daha böyük rol oynamasının birbaşa göstəricisidir və bayaq qeyd etdim ki əmək haqqı fondunda iki dəfəli artım da Dəli. birinci növbədə kölgə iqtisadiyyatından çıxmağımız, gəlirlərin leqallaşması və iş imkanlarının artmasının göstəricisidir. Əlbəttə bu kifayətdirmi yox? Bəli. Biz bilirik ki potensial daha böyükdür və amma dinamikamız və getdiyimiz istiqamətin çox düzgün olduğunu görürük və beynəlxalq qiymətləndirmələr də üç il ərzində 30% artımı çox yüksək görürlər. Bu dinamika, bu sürəti davam etdirməliyik və Azərbaycanda əmək bazarının, əmək əv, məşğul insanların sayının daha da artırılmasını və daha çox insanın əv, məhz əmək bazarına, əmək münasibətlərinə keçidini təmin etməliyik. Bu albatta ki onların gələcək sosial təminatı üçün də çox əhəmiyyətlidir. Çünki əmək müqaviləsi ilə işləyən insanın həm bədən bax hadisələrdən sığortası təmin olunur, həm müvafiq icbari tibbi sığortası tam şəkildə təmin olunur, eyni zamanda gələcəkdə pensiya, təqaüd müavinat ödənişləri üçün hüquqları geniş şəkildə təsbit olunur. Və son nəticələdə həmin vətəndaşlarımız bu xidmətlərdən maksimumda istifadə edə bilər. Və həm də ki, qara bazarın da imkanları məhdudlaşır da belə bir gedişlərlə. Çünki onların da belə deyək də ağzolağa çıxması lazımdır və insanları müxtəlif belə deyək vasitələrlə o ağ tərəfə çəkmək lazımdır və bu proseslərin hamısında da bax bu məqsəd seçilir. Toyxum müəllim, bu günədək 3 il yarım ərzində Əməhəqqi fondunun 2 dəfə artması 8 milyard manat vəsaitin illi əsaslı liqallaşması deməkdir. Artımı Də deməkdir. Ə. Yəni burada rəqəmlər kifayət qədər ciddi rəqəmlərdir və bu rəqəmlər e, növbəti illərdə artacaqdı. Bir məna ilə olaraq artacaqdı və həm əmək bazarının, həm sosial müdafiə sisteminin, həm məşğulluğun daha da genişlənməsinə töhfə verəcəkdi. Əlbəttə biz burada e, dost mərkəzlərini qeyd etdik, nazirliyin yerli qurumlarını qeyd etdik, amma xüsusi bir önəmdə biz elektronlaşmaya vermişik. Çünki bu xidmətlərin əlçatanlığın genişləndirilməsi üçün onların elektron platformadan göstərilməsi xüsusilə gənclərimiz üçün daha maraqlıdır. E-sosial e portalı həm e desktop, yəni stolüstü kompüterlər vasitəsilə, eyni zamanda mobil tətbiqlər vasitəsilə artıq 2 ildən çox istifadəyə verilibdi. Onun üzərindən biz artıq yüzlü xidmətimizi tam elektron platformada göstərə bilərik. Nazirliyin bütün strukturlarının bu gün cəmi 173 xidməti var. Onların 102-si tam elektron göstərilə bilir. Hı -hı. Növbəti altı ay ərzində daha 50 xidmətin elektronlaşdırılması planlaşdırılır. Və bizim planımız odur ki, ilin ikinci yarısında növbətilin 155 elektron xidmətlə görə 173 xidmətin elektronlaşa bilən hamısını elektronlaşdıraq. Və istifadə sayına biz bu gün nəzər saldıqda görürük ki, bu gün vətəndaşlara elektron xidmət cari ilin 11 ayında artıq 14 milyonu keçib sorğu, müraciət müxtəlif dövlət qurumlarının inteqrasiyası ilə alınan məlumatlara baxdıqda isə 122 milyon müraciət olubdu. Proaktiv təyinatlarımız 170 minə çatıbdı. Eee, elektron arayışlarımız 500 mini keçibdi. Yəni bütün bu rəqamlara nəzər saldıqda təkcə cari il üzrə elektron xidmətlərindən nazirliyin istifadə həm dövlət qurumları tərəfindən, həm özəl qurumlarımız, vətəndaşlarımız tərəfindən 140 milyonu keçibdi. Bunun özü də böyük nailiyyət və böyük göstəricidir. Və həm də biz şəffaflığa nail oluruq, çünki bu həm də günün tələbidir və vətəndaş məmur təmasından, təmasından keçən hər hansı bir sənəd toplamağa ehtiyac yoxdur. Yox, bəli. Bəli. Onun bəli. hüquqları elektron qayda təsbit olunur və həm də insanlar vaxtdan qənaət eləyirlər. Bə. Bəli. Sonra mən çox sağ olun. Çox ıı, maraqlı və mütəfəssələn bir söhbətə görə mən elə başa düşürəm ki, həqiqətən də bizim bu günlərin təmışaşlarımız çox böyük bir fəaliyyət impulsu aldılar çünki bilavasitə 1 milyon insanı əhatə edən biz yeniliklərdən danışırıqsa, deməli yeni ildən də onlar bu proseslərdə bəhrələnməcəklər. Mən təşəkkürümü bildirirəm və sizə uğurlar diləyirəm. Təşəkkür edirəm. Sağ olun. Hörmətli qardaşlar, bu günük bu qədər. Xatırladıram ki, Fədakənin bu günkü qonağı Respublikamızın Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sayil Babayev idi. Çox sağ olun. Efrdər yenə görəcəyik.